de kebeyden koruyor. Körpeler mesajın üçüne göre hoş değil. Umma benim karnım. Rahat çalışın. İyiyim de hoş geldin. Yüksek keyfiyet ve serfeli kıymetine göre analar mesajın üçü seçir. Mesajın üç. Bakta bakteriya ve prebiyotiklerinde terkibinde palma yağı yoktur. Hoşbaht büyüme için ne lazımdır? Mesajın üç. Hoşbahtlik uşağın karnından başlayır. Tempolin iki komponentten ibaretti. Birinci ağrını kesir, ikincisi hemen tesiri uzadır ve sinir gerginliğini azaltır. Tempolin müftelif ağrılardan efektif vasite. Stressiz. Tempolin. Temizleme vasitenden razısan mı? Garnier'i sınav. Dünyada numara bir miseler suyu. Temizleyici miseller çirkin magnet kimi özüne çekir. Makyajın silinmesi, efektif temizleme, hiçbir iz koymadan. Derini Garnier miseler suyu ile temizle. Garnier'den tabii. Yeni Clear 3'ü birinde yeni kulluk seriyesi. Tam özüne kulluk için bir hel. Kəpəksiz saçlar, təmiz dəri və bədən. Xüsusi olaraq aktiv kişilər üçün hazırlanmışdı. Yeni Clear 3 birində. 3 qat qulluq, 3 qat təsir. Möcüzələr öz-özlüyündə baş vermir. Əsr səbəbkarı özümüzük. Səhər, gündüz, axşam. Özümüzə və doğmalarımıza qayğı göstərməyi sevirik. Çuda, ürəyimizdə, hər kəsə yer olanda. Nəfəs almağınız çətinləşəndə həyat bir mübarizədir. Nə yaxşı ki, Otrivin 2 dəqiqə ərzində burnu açır və sizə daha yaxşı nəfəs almağa kömək edir. 12 saata qədər daha yaxşı gündüz və daha yaxşı gecələr sizi gözləyir. Otrivin ilə rahat nəfəs alın. Hamar saçlar yeni Elidor Brazilya keratin baxım serumu ilə indi çox asandı. Çək, qurut, düzləşdir. Saçlarınızı qoruyar, elektriklənməsinin qarşısını alar, 7 gün boyunca hamarlıq bəxş edər. Mükəmməl düz saçlar mənimlədir. Güzel gün Jacobs Coffee ile başlıyor. Hayatın tadından həzz al. Saçlarınızın dibi yağlı, uçları qurudu. İki problem, tek həll. Yeni Elsev Hyaluron Balance. Salisil turşusu saç dibindeki yağlılığa karşı, hyaluron turşusu saç boyu nemlendirme için. 72 saatlik yeni Elsev Hyaluron Balance. L'Oréal Paris'ten. Siz buna layıksız. Yenilənmiş papiya. Artıq daha qalın, daha yumuşaq, daha dayanıqlıdır. Papiya varkən azaqani olma, çünki sən daha yaxşısına layiqsən. Əlamətlərini aradan qaldırmağa kömək edir. Espumizan. Körpə yatır, ana rahat. Mənim pişiyimin qaməti mənə sevinç verir. Onun daim bu cür olmağını istərdim. Onu Proplanın yüksək keyfiyyətli yeməkləri ilə qidalandırıram. Proplan, görkəmli heyvan sahiblərindən qeyri-adi pişiklər üçün. Cana rahatlıq verən, dolğun ətirli və zərif tatlı bu fincan... Düşündüyünüzdən daha dəyərlidir. Fərqi də elə bundadır. Ariel Oxy dərindən təmizlik hərəkatı çərçivəsində meşəni təmizlədik. Sıra çətin ləkələri soyuq suda təmizləməyə gəldi. Ariel Oxy soyuq suda belə effektiv formulası ilə bir yumadan çətin ləkələri aradan qaldırır və mükəmməl təmizliyi ilə təmin edir. Siz də soyuq suda yumağa başlayın, elektrika 60% edək qənaət edin. Qap yuyarkən qənaət etmək istərdiniz mi? Görürüm, qap sayında heç qənaət etməmsiniz. Amma qap yuyarkən gərək qənaət edək.
Feri kanaatlisiniz. Feri öz katılaştırılmış ve güzü formülüyle çok kalıcı köpük yaratır ve ayakları kusursuz temizleyir. Bir feri ile 10 bin dek boş kabyuma olur. Keyfet her zaman serferidir. İtalya keyfiyetini evinize getirin. Yusiko'dan Ferrolli kombilerini ayda cem 92 manata 12 ay faizsiz hisse ise ödenişle elde edin. Bir bank ve tam kartla rahat ödeme imkanı. Telesin, Serfeli tekliflerden faydalanın. BRICS dünyada artık Gərbi geridə qoyacaq təşkilat kimi tanınır. Əhatə dairəsini daha da genişləndirəcək və əhəmiyyətini artıracaqdır. BRICS-lə əməkdaşlığın genişləndirilməsi Azərbaycana nə vəd edir? Hansısa bir formada geopolitik bir yol nədir? Bu kanalizasiya sisteminin problemi müəyyən mənada gündəlikdə durur. Hər həftə eyni gündə bizi gözləməyini, ayrıbəni isə həmişə izləməyi unutmayın. Baş sponsor Solida İnşaatın bəzəyi. Sponsorlar Oba Marketlər şəbəkəsi, Baku Electronics, Chico Günə baxan tumları, Mondo qabları və Beko'nun təqdimatı ilə söhbət var verilişi reklamlardan sonra davam edir. 2. Yusuf, demək istəyirəm ki, mən özüm də İstanbuldan təzəcə gəlmişəm və mən orada həm